Assalamualaikum. Mən Mahbubə abla, özüm Avstriyada yaşayıram. Mən bu gün Xitay təcavüzçülərinin ziyankeşliyi uçurğan vətənim Şərqi Türkistanın Qolcu şəhərdə yaşayıp duruşluq, ata-anam, qeyrindişim və bir neçə uruq tuqallar doğruluq güvalıq bəlməkdi. Bu minin inim Adilcan abla. Adilcan 2017-ci ili 4-cü ayda öydün tüyüksüz tutup getilgən. Andın bir aydın kin öydükilə onun cazalagırga sollanğanlıqdan xəbər tapqan. O şu peti şu cazalagırda 2018-ci ili 6-cı ayıq cilik tuğan. Andın 2018-ci ili 6-cı ayda ağan xəbərimizdə Adılcanğa Xitay təcavüzçüləri 20 yıllıq hüküm ilan qığan. Adılcan şu hükümdən kiyin 2018-ci ili 10-cı ayıq cilik Qul şəhərinin Künəs şəhərdə şəhərdəki bir türmüt tuğan. 2018-ci ili 10-cu ayda Xitay təcavüzçüləri Adılcanğa boğan hükümdə xatalıq yüz bədi degen bir səbsəti bilən Adılcanı, yəni Adılcanğa hüküm qılınan 20 yıllıq hükümünü bika qılıb, qaytıdın onu Qul şəhəri yötkəb əkilib, özünü burun solğan cəzalagırğa solab qoyğan. Andın 2019-cu ili 11-ci ayda ağan xəbərimizdə Adılcanğa, yəni qaytıdın 5 yıllıq hüküm ilan qalan. Bu minin apam Peyzükre Ömer. Apam 2017 yılı 9. ayda öydün cezalagırı tutup getilgen. Şu biti 2018 yılı 6. ayı cilik cezalagırı tutuğan. Andın şunun bilen bir vaxtı şu ayda apamğa 20 yıllık hüküm ilan kılıngan. Apam şu hüküm bilen 2018 yılı 10. ayı cilik Qul şəhərdəki bir ayalla türmüsü tutup durulgan. 2018 yılı 10. ayda yine Xitay apamı kılıngan hükümde hatalıq yüzbəgən degen səbsətisi bilen apam o hükümünü bir qaqılıp apamını yeni qaytıdın özünü burun solgan cazalagırğa solap qoygan. Andın 2019 yılı 11. ayda ağan xəbərimizde Xitay təcavüzçüləri apamğa yeni qaytıdın 19 yıllık hüküm ilan qoygan. Bu minin dadam Ablacan Həbibullah. Dadam 2017-ci ili 10-cu ayda tutup getilgen. Andın ta ki 2019-cu ili 11-cu ayı cilik biz onun cazalagırdı ya ki türüm dikkeligini bilenmigen tuk. Ama 2019-cu ili 11-cu ayda ağan xəbərimizde Xitay təcavüzçüləri dadamğa 8 yıllık hüküm ilan qığan. Bu minang nevri hedem Gülbahar Mehmet, adlı bir aile ayalı, iki balının anısı. Gülbahar Mehmet'ni Xitay təcavüzçüləri 2017-ci ili 5-ci ayda cəzalagırğa tutup getgen. Şub bitti, andın 2018-ci ili ağan xəbərimizdə Gülbahar Mehmet'gə 18 yıllık hüküm ilan kılıngan. Bu minang nevri inim. Şəfqət Toxtasun. Şəfqət 2016-2017-ci illəri Misirdə oxuşdu boğan. Andın Xitay təcavüzçülərinin ata-anısına bisim qılışı səbəblik 2017-ci ili öyü qaytışqa məcbur boğan. 2017-ci ili öyü qaytıb Beijing aerodromunda qayıb olub getgən. Kiyin onun ağan xəbərimizdə 2018-ci ili ağan xəbərimizdə Şəfqətə 18 yıllık hüküm ilan kılınan. Minin güvalıqım tügedi.